Salam. Mən Bakı şəhəri Fətayə rayonu 24 nömrəli tam orta məktəbin müdiris müəlliməsi İsmayılova Samira Firdun bəy Kəçərlı adına Respublika Uşaq Kitabxanasının Evdə qal, tək darıxma, bir-iki nağıllarla san, hər nağıl bir günəşdir, otağında parlasın adlı layihəsinə dəstək olaraq Gürsel İbrahimovanın Yalançı doğuşan təmsilini oxumaq istəyirəm. Gönlərin bir günü ayı bilmədən doğuşanın ayağını tapdaladı. Dolşan elə bağırdı, az qaldı ayının qulaqları tutulsun. Ay anam öldüm, vay ayağım sındı, ay ana. Ay çox pərt oldu. Bilmədi nə eləsinki dolşanın könlünə alsın. Bilmədim, vallahi bilmədim. Yöndəmsiz bədənim qoymur ayağımın altını görüm. Bağışla dolşan, bağışla. Bağışlaya bilmərəm. Vay ayağım, ayaqsız qaldım. Bundan sonra ayaqsız nə ne eləyəcəyəm? Necə hoppanı düşəcəyəm? Ay ay öldüm. Yaxşı, yaxşı, sakit ol. Mən səni bu vəziyyətdə atıb getmərəm. Gəl gedək mağarama. Nə lazımdırsa edərəm, ayağın tez sağalar. Ayı dediyi kimi də etdi. Dovşanı qucağına alıb mağarasına gətirdi. Yedirdi, içirdi, ayağına dərman bağladı, yumşaq yerdə yatırdı. Bir gün belə, 5 gün belə, 15 gün belə ayı dovşana elə baxırdı ki, Dolşan yolasına getmək, Dolşanın yolasına getməyə fikri yox idi. Ayı hər dəfə soruşurdu. Dolşan, Ayı Dolşan, ayağın ağrıyır? Ağrıyır, nədir? Günü günə pisləşir. Belə getsə ayaqsız qalacağam. Ayı Dolşana inanır, hər dəfə bazardan ona dadlı yeməklər alırdı. Kür, dondurma, to, çakola, nələr, nələr. Amma Dolşan heç vaxt razı qalmırdı. Nə qədər eyni yeməklər yemək olar? Belə yeməklərlə saxlamaq olar. Armud üstündə də bal yemək istəyirəm. Ayı gedib onu da alıb gətirdi. Bir gün ayı yolda tülkiyə rast gəldi. Tülkü, "Yaman fikirlisən. Bir şey olmayıb ki?" Ayı başına gələnləri tülkiyə danışdı. Tülkü hiyləni başa düşdü, çünki o özü belə hiylələri çox eləmişdi. "Təəssüflər," dedi. "Yazıq doğuşam. Onu mütləq həkimə aparmaq lazımdır." özü də təcili. Ay nazlaşdı. Ay ilə tülkü dovşanın yanına gələndə dovşan şirin-şirin yatmışdı. Tülkünün səsinə yerindən diqqalxıb oturdu. Tülkü ayə dedi. Mənim də ayağım belə olmuşdu. Yəqin ayağı yerindən oynayıb. Dovşana təcili keyidici iynə vurub ayağını yerinə salmaq lazımdır. Mən həkiməm. Bunu asanlıqla edə bilərəm. Dorşağın iinə adına eşidən kimi yerindən dik atıldı. Elə qaçdı, ayı təəccübdən yerində qurdu. Amma tülkü təəccüblənmədi, çünki dorşağın hiləsini başa düşmüşdü. "Gördüm, gördüm!" deyə ayının gözləri təəccüblə bərəldi. Beləliklə, ayının canı yalançı dorşaqdan qurtardı. O, tülküyə minnətdarlıq elədi. Yalanının üstü açılmış dorşaq isə Təhə bir tə bu tərəflərdə görünmədi.